Nazirlər Kabineti yanında operativ qərargahın tapşırıq və tövsiyələrinə uyğun olaraq COVID-19 infeksiyasının yarada biləcəyi təhlükənin qarşısının alınması məqsədilə Qara Qarayev və Bəhruz Nuriyev küçəsi ərazisində yerləşən binalarda, binalardakı ümumi istifadə yerlərində, giriş blokları və pilləkan marşlarında, həmçinin sakinlərin daha çox istifadə etdiyi konteyner meydançalarının ətrafında Nizami rayon icra hakimiyyətinin təşkilatçılığı ilə dezinfeksiya işləri davam etdirilir. Rayon icra hakimiyyətindən verilən məlumata görə işlərin ardıcıl və normal təşkili məqsədi ilə bu istiqamətdə çalışan briqadalar zəruri avadanlıq və preparatla təchiz olunublar. Ümumi Dünya Səhiyyə Təşkilatının Nazirlər Kabinetinin yanında operativ qərargahın tövsiyə və tələblərinə uyğun olaraq koronavirus epidemiyasının məhdudlaşdırılması ilə əlaqədar olaraq Bakı şəhər icra hakimiyyəti ilə Nizami rayon icra hakimiyyəti birgə Nizami rayon ərazisində mütəmadi olaraq dezinfeksiya işləri aparırlar. Yəni bununla əlaqədar olaraq bugün Bəhruz Nuriyev, Qara Qarayev küçələrində yaşayış binalarının girişləri, həyətləri, insanların ümumi istifadə etdikləri yerlərdə dezinfeksiya işləri aparılır. Həm də Nazirlər Kabinetinin məlum qərarı ilə karantin qərarının tələblərinə əməl etmək şərti ilə sakinlərimizi maarifləndirmə işləri aparır ki, evdə otursunlar. Bu bilavasitə virusların yayılmasının qarşısı alınsın. Qeyd edək ki, mart və aprel aylarında bu kimi dezinfeksiya işləri daimi həyata keçiriləcəkdir.